siz etkiyen problemli ve problemsizler vaxtınız xeyir. Şübhəli çanta gördünüz, uzaqlaşın. Ama əlaqədar qurumları da xəbərdar etməyi unutmayın. Sözümüzün canı var. Hələlik isə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. Tanınmış aktrisa Gülnar Salmanova bağlı qapı arxasında qaldı. Onun köməyinə gələnlər xanımı ağır vəziyyətdə tapdı. Həyət evlərinin qarşısına 3 şübhəli çanta qoyuldu. Onların içindən nə aşkarlandı? Qaş qaralan kimi gənc oğlanda qeyri-adi hərəkətlər baş qaldırır. İnsanları qorxuya salan bu qeyri-adilik nədən irəli gəlir? İç xəbərə baxırsınız Kəmalə Əli İskəndər qızının təqdimatında. Əməkdar artist Gülnar Salmanova bağlı qaplar arxasında qalıb. Onun köməyinə gələnlər şoka düşüb. Aktrisanı ağır vəziyyətdə aşkar ediblər. Vaxtı ilə 5 manatlıq gəlin də nazı yerə göyə sığmayan. Özümüz bilərik də ceyran kimi süzən. Subaylarınızdan görəsiniz də çiçəklərlə bəhsə girən Gülnar xanımı görənin üzündən gülüş əskik olmurdu. Bunu teatr həvəskarları daha yaxşı bilər. Amma nə yazıq ki, indi onun gül çöhrəsinə sağlamlığı ilə bağlı qayğılar öz izini salmaqdadır. Səhhəti pisləşən aktrisamızla iç xəbərin çəkiliş qrupu görüşə bilib. Maşın gəlir, əl telefonuna zəng eləyirlər, sonra gelir. Bu nə axmaq? Valla, tələyin işini bilmək olmaz bizə. Ağzından çıxsın, sinəvət etməsin. Axın vaxtda çiş-kiş danışmaq, nağət. Əməkdar artist Gülnar Salmanovanı tanımayan tapmaq çətin olar. Aparıcı səhnə ustası, teatr tamaşalarında obrazların orijinallığı və yüksək ifası ilə sevilib yadda qalıb və daim gündəmdə olub. Bugün isə aktrisamız başqa bir hadisə ilə gündəmi zəbd etdi. Nərmanov rayonu Arif Heydarov küçəsi bina 21-də yaşayan sənətkarın qəfildən ürək ağrısı tutub və yerə yıxılıb. Bu zaman o evdə tək olub. Hamamdan yataq otağına keçmək istəyən aktrisa hadisə zamanı oğlu ilə telefonla danışırmış. Bir neçə saat o mənzildə huşunu itirmiş vəziyyətdə qalıb. Hadisədən xəbər tutan oğlu dərhal qonşuluqda yaşayan aktrisa Kübra Əliyeva ilə əlaqə saxlayıb və ona kömək etməsini xahiş edib. O isə mənzilin qapısını aça bilmədiyindən Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətini köməyə çağırır. Mənzilin pəncərəsinin dəmir çərçivəsi kəsilərək içəri daxil ola biliblər və qapını açmağa müvəffəq olublar. Dərhal təcili tibbi yardım briqadası tərəfindən ona ilkin tibbi yardım göstərilib. Həm şəkər, həm xərçəng xəstəliyindən əziyyət çəkən əməkdar artist suallarımızı cavablandırarkən kövrəldi. Yaxşıdır, nə bilim, bilmirəm ki, bilmədim, anam birdən, bilmədim ki, acım canım aldı, heç olmadı. Gülnar xanımın ilk köməyinə çatanlar onun sənət yoldaşları olub. Övladı isə uzaq rayonlardan birində iş başında olduğundan gəlib çıxa bilməmişdi. Sənət yoldaşları buna baxmayaraq onu tək buraxmayıb. Yaxşı idi o günləri xəstəxanaya da taksi gəlir, blokun ağzına gedir, gəlir. Mən həmişə orada müşahidə edirəm. Vidadını gördüm, Roza xanımı gördüm. Mən bildim ki, nəsə niyyət odur da. Gəldim aşağı, gəldim gördüm ki, qapı bağlıdır. Aça bilmir, iki qapın arasında qalıb qazıca. Qonşulardan isə aldığımız məlumata görə son günlər Gülnar Salmanova çölə çıxa bilmirmiş. Ona görə də ona elə qonşuları yardım edirmiş. Hər halda ömrünü sənətə həsr etmiş bu xanımı tək buraxmayaq. Allah şəfa versin, aktrisamız sağlamlığına qovuşaraq yenidən bizi öz yeni rolları ilə sevindirsin. Bakıxanov qəsəbəsində isə axşam saatlarında qanqaraçılıq yaşanıb, ərazidə torpaq çöküb. ANS Press Milli Aza İstinadən xəbər verir ki, hadisə qəsəbədə yerləşən çörək zavodunun ərazisində baş verib, torpağın çökməsi nəticəsində zavodun girişində yerləşən təxminən 40 kvadrat metr sahəsi olan tikilidə tikili uçub və yarıya qədər torpağa girib. İlkin ehtimala görə hadisə səbəb su sızması olub, belə ki həmin ərazidən keçən boruda yaranan axıntı nəticəsində torpaq aşınıb və nəticədə bu hadisə baş verib. Hadisə yerində hazırda Azərsunun əməkdaşları işləyirlər. Yaxınlıqdakı binaların su təchizatı dayandırılıb. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən ANS-ə verilən məlumata görə ərazidə torpaq sürüşməsi nəticəsində gözətçi məntəqəsi çöküb. Onun çökməsinə səbəb 100 millimetr diametri olan su borusunun üzərində məntəqənin tikilməsidir ki, məhz bugünkü
gündə boruda qəza baş verməsi nəticəsində həmin obyekt də çöküb. Bir sözlə iş gedir, vəziyyət nəzarətdədir. Səngəçalda da vəziyyət nəzarətdədir. Qəsəbənin yaşayış massivlərindən birində su xətti olsa da yenə susuzluq yaşanır. Səbəbi? Səbəbi isə suyun qabağını kəsən əjdaha təki bəzi sakinlərin hərəkət etməsidir. Deyir elə şikayət edənlərin özləri. Yerli su kanal idarəsinin əməkdaşları isə artıq sözlə, xəbərdarlıqla problemin həllinin mümkünsüzlüyünü görüb, hüquq mühafizə orqanlarının köməyinə müraciət etməli olub. Təfərrüatı əməkdaşımız Murad Lətifovun süjetində. Qaradağ rayonu Səngəçal qəsəbəsinin 3-cü massiv adlanan ərazisində su xəttinin olmasına baxmayaraq sakinlər illərdir içməli su üzünə həsrətdir. Səbəblərini birazdan açıqlayacağım. Hələlik isə onu deyim ki, 1988-ci ildə salınan bu kənddə əvvəllər su xətti olmayıb. Sakinlər deyir ki, sonralar əsas su borusundan xətt ayrılaraq kəndə verilib və əhali öz hesabına bir təhər su xətti çəkib. Lakin su yenə də kəndə gəlib çatmır. Mənzillərə smart tipli sayğaclar quraşdırılsa belə. Səngəçaldan vodoprovodlar yani su ambarı var. Oradan bize lina ayrılıp. Həmin linanın yani turba özümüzündür. İşte cəmaatın şəxsi vəsaitində alınıb. Ancaq ki, belə su yoxdur da. Almağımızın heç bir əhəmiyyəti, şotçilərimiz, sarağaclarımız var. Su yoxdur. Beş vatandır. Su idarəsinə gedmişik. Deyirlər ki, gedin həll eləyərik. Gəlirik 10 gün, 15 gün. Bir ay gözləyirik, heç bir xeyir yoxdur. Sonra deyirlər ki, ərzə yazın verin. Ərzə yazın vermişik. Heç bir mənası yoxdur. Gəlir, oturur, görür, heç bir dindirən yoxdur, gələn yoxdur. Suyun kəndə daxil ola bilməməsinin səbəblərinə gəldikdə isə, sakinlərin dediyinə görə bir neçə nəfər var ki, onlar malqara saxlayır. Sözü gedən şəxslər su xəttinin kəndə çatan hissəsində deşiklər açıblar və boruyanı sahələri suvarırlar. Əmələ gələn ot bitkiləri ilə malqaranı otarırlar. Biz də əraziyə getdik və həqiqətən də boru su içində qalmışdı. Sakinlər borunu deşənlərdən birinin Dilavər adlı şəxs olduğunu dedilər. Biz də vaxt itirmədən onun evinə yollandıq. Sözü gedən şəxs bizə bildirdi ki, su borusunda heç bir dəlik açmayıb. Borular suyun təsirindən korroziyaya uğrayaraq deşilib. Daha sonra məsələni su kanal idarəsinin rəsmisi ilə aydınlaşdırmaq üçün quruma yollandıq. İdarə rəisi bildirdi ki, sözü gedən ərazidəki sakinlərin bəzisi malqara su varır və ona görə də sayğac qoymağa mane olurlar. İkinci problem isə onlar tərəfindən borulara xətər yetirilməsidir. Suyun evlərə getməməsinin səbəbi həmin boruların müəyyən əhalinin müəyyən hissəsi tərəfindən qeyri-qanunu həmin xətlər deşilir. O gedəndə siz görmüsünüz o yurğunluqlar. Onlar hamısı bizim sulardır. Onlar deşirlər heyvan sulamaq üçün. Biz dəfələrlə də 2 gündən, 3 gündən bir göndəririk işçilərimizi. O su işçilərinin demək qarşısını alırıq. Onu qaynaq eləyirik. Səhər günü yenə də deşirlər. Buna görə də orada əhali hamı su ala bilmir. Qurum rəsmisi onda bildirdi ki, həmin şəxslər barəsində Qaradağ rayon polis idarəsinə məktub ünvanlanıb. Yəqin ki, müvafiq orqanlar hadisəni araşdıraraq günahkar şəxslər barəsində tədbir görəcəklər. İnşallah hər halda mal qaranı suvarıb sakinləri susuz qoymaq da razılaşın ki, düz deyil. Ona görə də bu seçimi edənlər haqlı etirazla üzləşiblər. Nəsimi rayonu 247 sayılı məktəbin həyətində aparılan qazıntı işləri təhsil ocağının məktəb və müəllim kollektivinin etirazına səbəb olub, kollektiv burada ev tikildiyini iddia edir. Aparılan işlər kollektivlə rayon icra hakimiyyətini üz-üzə qoyub, vəfa təyyar qızı məsələni araşdırıb, məlum olub ki, ərazidə qazıntı işləri aparılmağına aparılır. Amma tikilən heç də yaşayış üçün ev deyil. Bəs nədir? Sürət izləyək. Mayın 13-dən başlamışdı, lakin bu şəkildə deyildi. İndi baxırıq ki, məktəbin dörd bir tərəfi hasara alınıbdır. Başlayıb tikinti getməyə, nə tikirlər biz bilmirik. Nəsimi icra hakimiyyətinin gücü çatır burada ev tikdirməyə, məktəbi təmir eləməyə niyə gücü çatmır? Orta məktəblərdə tətil başlar-başlamaz Nəsimi rayonu Mircəlal küçəsi 68 ünvanda yerləşən 247 saylı məktəbin qarşısı qazılıb. Ərazi dəmir konstruksiyalar quraşdırılaraq hasarlanıb, üstəlik ətrafdakı xeyli sayda meyvə ağacları da kökündən kəsilib. Bu isə heç şübhəsiz illərdir ki, burada əməyə keçən müəllimlərin, eləcə də övladları təhsil alan valideynlərin narazılığına səbəb olub. İş həyata keçirən şəxslərdən birinin onlara məktəbin söküləcəyini deməsi isə müəllim və valideyn heyətinin lap özündən çıxarıb. Bu səbəblərlə məktəb həyətindəki tikintiyə etiraz edərək onun təmirini tələb edirdilər. Məktəbi təmir edəmirlər. Uşaqlar qaçır başqa məktəblərə, təmirli məktəbə. Məktəb tikirdilər ki, evlərin yanında. Ki uşaqlar yaxın gəlsinlər, valideyn sakit uşağı buraxa bilsin ki, uşaq məktəbə gəlsin. Maşın yolu olmasın. İndi isə
bu məktəb bağlansa biz hara gedək? Müəllim və valideyn heyətini narahat edən digər bir məsələ isə məhz bu tikintiyə görə məktəb ərazisindəki onlarla ağacın kəsilməsidir. Hansı ki, bu ağacları elə məktəbin müəllimləri öz əlləri ilə əkiblər. Dedi ki, biz burada icra hakimiyyətinin icazəsi ilə deməli kəsirik bunları, güya bunlar hamısı xarab olmuş ağaclardır. Fəhamlarda burada çox böyük meşə massivi idi. Çox gözəl sağlam ağaclar idi. Şimdi olan yerdə. Beləcəm, biz necə sentyabrdan dərs keçəcəyik? Hələ əsas məsələ odur. Müəllimlərin sözlərinə görə məktəb həyətindəki bu işlər onun lap yaxınlığında ucaldılacaq binaya görədir. Həmin tikintinin işçiləri ağacları kəsib yeri qazaraq dəmir konstruksiyalar quraşdırıblar. Elə biz də bu səbəbdən məsələyə aydınlıq gətirmək üçün adını belə bilmədiyimiz məsul şəxsə yaxınlaşdıq. Suala cavab almaq istəyirdik ki, həmin şəxsin təzyiqi ilə izləşdik. Qardaş, biz soruşardıq da, əl atmayın. Həmin şəxsin bu davranışını anlamayıb, vaxt itirmədən yollandıq Nəsimi rayon icra hakimiyyətinə. Uzun müddət ki, təmirə ehtiyacı olan, indi isə ərazisində tikinti aparılan və söküləcəyi iddia edilən 247 saylı məktəbin gələcək taleyini icra rəsmisi Nazim Quliyevdən soruşduq. Qurum rəsmisi ilk növbədə məktəbin sökülməsi məsələsinin yalan informasiya olduğunu və həmin ərazidə 120 uşaq tutumu olan bağçanın tikildiyini bildirdi. Rayonda bağça yaşına çatmış uşaqların təminatı cəmsi 20%-ni təmin edir bağça. Mövcud bağçalar və qeyd olunan hələ nəinki orada hələ əlavə ondan da əlavə 2 dənə 2 bağça, 3 bağça tikilməsi rayon ərazidə nəzərdə tutulub və Heydər Əliyev fondunun təşəbbüsü ilə bu proseslər həyata keçirilir və tikiləcək. Bakı şəhərinin yeganə rayonudur ki, bunun asudə torpaq fondu yoxdur bu rayonda. Biz araşdırdıq, münasib bir yer orası seçildi. Bağçanın sürətlə tikilərək bu ilin sentyabr ayında təhvil verilməsi planlaşdırılır. Çox yaxşı, əsas aydın oldu ki, məktəb sökülmür, bağçalara da ki, bilirsiniz, ehtiyac var və tək ki, tikinti işləri deyilən vaxta başa çatdırılsın ki, məktəbin də işinə mane olmasın. Nə də olmasa, tikinti işləri dərs ilinə təsadüf etsə, şagird və müəllimlərin təhlükəsizliyi məsələsi də gündəmə gəlir. Binəqədi rayonundakı məhəllələrdən birində sakinlər həyəcanlı anlar yaşayıb, məhəllələrində 3 şübhəli çantanı görəcək. Bu çantalar təhlükə gətirib, ya sadəcə itmiş mal yiyəsinə geri qayıdıb, bunu artıq əməkdaşımız Nurlan Rafiqoğlu araşdırıb. Binəqədi rayonu Matadrom deyilən ərazidə 3 şübhəli çanta aşkarlanıb. Onların üzərində taksidə qalıb, qonşular, tapın verin yəsinə kəlmələrə yazılmış kağızda olub. Çantaların qoyulduğu ərazi Teymur Əliyev adlı şəxsə məxsus fərdi evin darvazasının önüdür. Teymur Əliyev isə bizə müsahibə verməkdən boyun qaçırsa da, şifaya olaraq bildirdi ki, o bu çantalara heç əl də vurmayıb. İçərisində nə olduğundan da xəbərsizdir. Sadəcə çantaların sahibini tapmaq üçün qonşulara müraciət edib. Şübhəli çantaları görər-görməz sakinlərlə birgə hüquq mühafizə orqanlarından müraciət etdik. Dərhal əraziyə Binəqədi rayon polis idarəsi və idarənin 40-cı polis bölməsinin əməkdaşları cəlb olundu. Çantalara baxış keçirilməyə başlandı. Gördüyünüz bu evin sahibi Teymur Əliyevin bizə verdiyi məlumata görə o səhər saatlarında evinin qarşısında 3 çanta görüb. Hal-hazırda polis əməkdaşları tərəfindən araşdırma aparılır. Çantanın içərisində nə olduğu isə bəlli deyil. Ərazidəki sakinlər çantanın olduğu yerdən uzaqlaşdırıldı. Ekspert qrupu çantaları bir-bir araşdırmağa başladı. Məlum oldu ki, çanta hansısa bir xanıma məxsusdur. Təhqiqatçı bildirdi ki, çantalardan tapılan mobil telefon onların kimə məxsusluğunda müəyyən etməyə kömək edəcək. İçərisindən qadın geyimləri, parfümeriya aşkar olundu və bir ədəd mobil telefon aşkar olundu. Çantaları həmin yerə qoyan şəxsin və çantaların sahibi tərəfimizdən müəyyən olunaraq yiyəsinə qaytarılacaq. Çantalara baxış başa çatandan sonra onlar Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsinə aparıldı. Faktla bağlı araşdırmalar davam edir. Artıq Binəqədi rayonu polis idarəsinin 40-cı polis bölməsindən verilən məlumata görə çantaların sahibi tapılıb, çantalar Gəncədən Bakıya gələn xanıma məxsus olubmuş. Çox güman ki, bu dəqiqələrdə çantalar artıq sahibinə qaytarılmaqdadır. Bəs küləyin etdiklərinin əvəzini sakinlərə kim qaytaracaq? Təbii ki, bu təbiət hadisəsidir deyə bunu gözləməyə də dəyməz. Külək də sanki bunu bilirmiş kimi tək ağaclara və binaların damına etdikləri ilə işini bitmiş saymayıb, insanları da hədəfə alıbmış. Elə bunun nəticəsidir ki, 10 nəfər təcili tibbi yardımın köməyinə müraciət edib bu küləkli günlərdə. Başına daş düşən kim, başından küləyin sayəsində ağac zərbəsi alan kim?
Artıq bir neçə gündür ki, Respublika ərazisində müşahidə olunan güclü külək fəsadsız ötüşməyib. Bəzi ağaclar qırıb, damları uçurub. Külək nəticəsində insanlara da ziyan dəyib. Ayın 22-sində təcili və təxirə salınmaz tibbi yardım stansiyasına havanın küləkli olması ilə əlaqədar 8 nəfər müraciət edib. Onlardan 6-sı xəstəxanalara yerləşdirilib. 4-ü kişi, 2-si isə qadın olub. Digər 2 nəfəri isə yerində ilkin tibbi yardım edildikdən sonra onlar evlərinə buraxılıblar. Digəri, deməli, mərkəzə onu vermək. Mağın yanından keçərkən, hündür mərtəbəli binanın yanından keçərkən başına kərpiş düşmüşdü. Digəri isə Sabunçu rayonunda Bilgəh qəsəbəsində başına şüşə düşmüşdü. Hər ikisinə yerində yardım olmuşdu. Başına ağac düşən 16 yaşlı Səbuhi Nəzərov isə kliniki tibbi mərkəzə yerləşdirilib. Hazırda müalicəsi davam etdirilən Səbuhinin vəziyyətinin həkimlər normal olduğunu deyir. Bugün isə Qaradağ rayonunun Lökbatan qəsəbəsində bir qadının başına hündür mərtəbəli binadan daş qırıntılar tökülüb və xanıma ilkin yardım göstərildikdən sonra o evə göndərilib. Allah şəfa versin. 20 yaşlı gəncin rahatlığının əlindən alınmasının isə hava ilə heç bir əlaqəsi yoxdur. Bəs səbəb nədir? Bunu mütəxəssislər daha dəqiq deyə bilər. Belə ki, gənc qaş qaralan kimi dəyişir, qeyri-adi hərəkətləri ilə hamını həyəcanda saxlayaraq. Ana oğlu ilə birgə adam içində verilişinə, onları haqlayan problemə son qoymaq üçün pənah gətirib, verilişdə onları seyr etmək imkanı olmayanlar sıradakı sürjeti izləsin. Əsas da bunun gün yaxan vaxtı başlayır öz-özünə danışmağa. Bəli, o qorxduğu vaxtı da gecələr canavar kimi uluyurdu. Xəstəxanada mənə şikayət elədilər ki, bunu bu xəstəxanadan çıxardın. Uluyur, biz qorxuruq. Bax, pis, acayib səslə uluyurdu. Söhbət 20 yaşlı Turqud İskəndərovdan gedir. Artıq 3 ildir ki, Turqud qaş qaralan vaxtı qeyri-adi hərəkətlər etməyə başlayır. Ənzilə xanım deyir ki, oğlunun belə olmasına səbəb 3 il bundan əvvəl gördüyü yuxu olub. Yuxunun təsirilə gecə vaxtı çaya gedib. Yuxudan ayılan zaman isə özünü su başında görüb. Turqutun bundan sonra faciəli günləri başlayıb. Hava qaralana yaxın isə etdiyi hərəkətləri bilməyən gənc hətta bir dəfə anasını evdə qoyaraq qapını bağlayıb. Bir neçə dəfə də anasına qolundan xəsarət yetirib. Hətta gecələr canavar kimi ulamağa başlayıb. Xəstəliyi ilə əlaqədar Turqutun anası dəfələrlə qonşu ölkələrdə xəstəxanalarda olub. Hətta Azərbaycanda da bütün müalicə ocaqlarına getdiyini deyir. Amma hələ ki onun övladının dərdinə əlac edən tapılmayıb. Ana hələ də ümidini üzmür. Mövzunu davam etdirəcəyik. Gəncin xəstəliyinin çarəsini tapmaq mümkün olacaqmı? Adam içi verilişi ilə iç xəbərin buraxılışlarını izləyin. Qax rayonunda isə uzun illərdir evsiz qalan mübarizə müharibə əlilləri və şəhid ailələrinin üzü gülüb bugün yeni mənzillərinə sahiblənə biliblər. Təfərrüatı Aynes TV-nin Şəki bürosunun müxbiri Xatirə Əkbərovanın reportajında. Qax rayonunda ölkəmizin ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə sağlamlığını itirən əlillərə və şəhid ailələrinə yeni mənzillərin açarları təqdim olundu. Qeyd olundu ki, Qax rayonunda Qarabağ uğrunda gedən döyüşlərdə sağlamlığını itirən və şəhid ailəsi kimi ev növbəsi gözləyənlərdən 21 nəfəri 4 mərtəbəli 36 mənzilli yaşayış binasında boş qalan və təmir işləri yekunlaşan yeni mənzillərlə təmin olunur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi İkinciz Əliyev bildirdi ki, indiyə də 4300 mənzil istifadəyə verilib. 5731 nəfər isə mənzil və fərdi ev növbəsindədir. Azərbaycanın bütövlüyü uğrunda, müstəqilliyi uğrunda əlil olan şəxslərin, şəhid olmuş insanların ailələrinin mənzil və fərdi evlərlə təmin olunması bu sərəncama əsasən 2014-cü ildən 2018-ci ilə qədər öz həllini tapacaqdır. Nazirlik rəsmisi ailələrin mənzil və fərdi evlərlə təmin olunması ilə yanaşı, avtomobilə olan ehtiyaclarının ödənilməsi məsələsinin də yaxın vaxtlarda öz həllini tapacağını dedi. Yerdə təxminən 570 nəfərə qədər deməli, növbədə duran avtomobil gözləyən insanlar var ki, onların da avtomobillərlə təmin olunması yaxın 2 ay ərzində təxminən hər 10 gündən bir dəfə olaraq növbəlik əsasında paylanmaqla onların avtomobillərlə təminatı başa çatdırılacaqdır. Bu il Beyləqan, İmişli, Göranboy və Tərtər rayonlarının hər birində 6 mərtəbəli 54 mənzilli, Şamaxıda isə 4 mərtəbəli 36 mənzilli yaşayış evləri ölkəmizin ərazi bütövlüyü uğrunda sağlamlığını itirən və şəhid ailələrinin istifadəsinə veriləcək.
Və sonda iç xəbərə ünvanlanmış bir təşəkkür məktubunu nəzərinizə çatdırmaq istəyirəm. Bu yaxınlarda Yasamal rayonu Hüseyin Cavid prospekti bina 506 İncəsənət gimnaziyasının yataqxanasında əməkdaşlarımız Nurlan Rafiqoğlu və operator Bəhruz Ağayev çəkiliş aparmışdılar. İndi həmin gimnaziyanın yataqxana sakinləri 4 ailənin üzvləri bizə təşəkkür məktubu göndəriblər iç xəbərə və qeyd edirlər məktubda ki, problem iç xəbərdə işıqlandıqdan dərhal sonra öz həllini tapdı və hər bir ailə kompensasiya ilə təmin olundu. Sizə təşəkkür edirik, öz minnətdarlığımızı bildiririk. Biz də həmin sakinlərə təşəkkür edirik ki, belə diqqətçildirlər. Hər halda iç xəbərin amalı da odur ki, sakinlərin şikayətlərini, problemlərini həll etmək. Belə bugünlük iç xəbərdə təqdim edəcəklərimiz bu qədər. Birazdan düz bucaq efirdə olacaq. Mütləq izləyin. Bunun üçün isə aynısına baxmaqda davam edin. İmkan olsa görüşərik.